arkadaşla bizi izleyen ve bunu bizi izlemeye gelen değerli izleyiciler. 2020. yılın ilk naneli verilişi. Hey, hey. Bu hafta tamaşaçıların uzun zamanda arzuladığı unutulmaz nəğmələr səsləndi. Əsil sənət meydanında qarifey sənətkarlar xatırlandı. Musiqili, sözlü naneli birazdan ATV-də. Təbii ki, bu gün ailəlik verilişində sizin bizdən istədiyiniz nəğmələri bu zaman çərçivəsində sıxışdırmağa çalışacağıq. Sizin arzularınızla hazırladığımız bir veriliş olub bugün və çoxdandır bizdən dönə-dönə təkidlə istədiyiniz nəğmələr var ki, hansı ki bugün demək olar ki, sizin istəyinizlə topladığımız nəğmələri bir-birin ardından eşidəcəksiniz. Əvvəla ölkə xaricindən olan bütün azərbaycanlıları gəlin reydən almışsa və salamlayaq. Özlərin təşəkkürünü bildirirəm ki, sizə bizi izləyirsiniz, bizimlə bərabərsiniz və naneli verilişi artıq 5-ci mövsümdür ki, tamaşaçıların qarşısında gözəl verilişlər təqdim edir. Çünki bu həvəsi sizdən alırıq, əziz tamaşaçılar. Və irəli zamanda, dönəmdə, təbii ki, naneli verilişində yenə də çox-çox maraqlı sürprizlərlə qarşılaşacaqsınız. Mən isə bura gələn bizim əziz sənətkarları və sənətçiləri ürəkdən alqışlayıram. Xoş gəlmişsiniz. Təbii ki, ünvanınıza ayrı-ayrılıqda o qədər gözəl sözlər tamaşaçılar tərəfindən söylənilir ki, özünüz də yəqin ki, bunları eşidirsiniz və biz hara gedəriksə tədbirlərə və yaxud da ki, ölkə xaricindən bizi görən azərbaycanlılar təbii ki, bu verilişdə ifa olunan nəğmələri əzbər bilirlər, əzbər bizə söyləyirlər və bu da bizə böyük bir stimul verir ki, onlar sonra tədbirlərə gedəndə siz təsəvvür edin ki, həmin o mahnıların siyahısını təqdim edirlər ki, onlara naneli verilişində ifa etdiyiniz, bax bu nəğmələri sizdə burada da bizim bu gözəl, belə özəl günümüzdə də dinləmək istəyərik. Təbii ki, bugün naneli gözəl nəğmələrlə qarşınıza gəlib və elə belə deyil, bizim gözəl möhtəşəm ansamblimiz var və ansamblin rəhbəri var. Asif Kərimova gəlsin bütün alqışlar. Bizim ansamblda təbii ki, Aqsaqqal var. Ümumiyyətlə, zərb alətləri üzrə böyük ustad. Antik Seyidov bizim naneli verilişində hər zaman gözəl ifalarıyla çıxış edir. Antik müəllim, var olasınız. Allah sizə can sağlığı versin. Və bugün özəl dəvəti ilə yenə naneli verilişində Anar Niftullayeva görür. Qarmonda gözəl ustad Anar Niftullayeva, təşəkkür edirik dəvətimizi qəbul etdiniz. Hörmətli tamaşaçılar, biz bugün naneli verilişində məhz Asif Kərimovanın hazırladığı bu gözəl nəğmələrlə verilişimizi başlayırıq. Çıxış edir Respublikan xalq artisti Nasferi Dostəliyeva və məktəb artisti Zakir Əliyev. Buyurun. Thank you.
Qədir bilməzlərin əşqində könü Qədir bilməzlərin əşqində könü Çox saldın ayaq əzəllər məni Yoruldum bunları vəsb eləməkdən Aman aydan, ay can
xalq artisti Nasferi Dostəliyeva və əməkdar artist Zakir Əliyev. Bugün də Ələkbər Tağıyev bəstəsin biz ifa elədik. Zakirlə qəşəngdir, sözləri Hafiz Bağışın. Aha. Bilirsiniz, Nanə xanım, fərq eləməz. Nanəli gecəsin, hansı bəstəkara, hansı şairə, hansı müğənniyə həsr eləyirsinizsə, hərənin öz abı havası, öz gözəlliyi olur. Bəli. Bir də mən bir şey mütləq deyim, nə qədər işimiz olsa, nə qədər məşğul olsaq, başqa işlərimiz belə çox olsa, Nanənin telefon zəngi bizim üçün o qədər sevindiricidir, eyni zamanda, eyni zamanda həqiqətən bu sevgidən irəli gəlir. Bura bütün sənətkarlar böyük sevgi ilə gəlir. Bura bütün sənətkarlar böyük istəklə gəlir. Çünki bura gələn sənətkarlar bilirlər ki, burada elə bir ab-hava var ki, hansı mövzu olursa olsun, nə olursa olsun, hansı şairə mi, bəstəkara, bəst həsr olunursa, ilk növbədə orada məsuliyyət var. İkinci bir tərəfdə canlı ifa var. Üçüncü bir tərəfdən gözəl ünsiyyət var. Musiqiçiləri, müğənniləri, bir-birinə səmimiyyəti, mehribançılığı. Nə deyim? Nanə, canım mənim. Çox sağ ol. Çünki sağ olun, adi bir şeydir. Bir məkanda oluruq, bir konsertdə, tədbirdə oluruq. Bir də görürsünüz ki, oxuyanın biri üzün o tərəfə tutub gedir, biri bu tərəfə. Ən sevmədiyim və... Amma məhz bu ocaqda, bax, mən bura ocaq deyirəm, Nanəli ocağı. Burada bütün müğənnilər çox bir-birinə olan sevgisin bir üzə verir, bildirir. Səmimiyyət var, istək var, ifalar var. Bax, buna görə çox sağ ol. Çox sağ ol, Nasbər xanım. Çox sağ ol ki, tamaşaçılarımıza gözəl zövq bəxş edirsiniz. Çox sağ ol, Nasbər xanım. İnanın ki, bunu əldə etmək üçün yəni uzun zaman çalışdıq, həddindən artıq çox çalışmışıq. İndi ola bilər ki, ekranın başından bu iş çox asan görünə bilər. Hərdən mən paxıllıq demək istəmirəm, sevmirəm bu sözü, amma qibdə ilə bizə baxanlar var. İşləmək lazımdır sadəcə olaraq. Mən düşünürəm ki, hər bir insanın uğuru onun əməyinə söykənir. 12 sənətkar olur hər zaman, sənətçilər də onlara qoşulur, gənclər də biz dəvət edirik. Amma ən əsası odur ki, Nanəli verilişində elə Nasbəri xanımın sözünə qüvvət, gözəl ab-hava var. Çünki mən özüm ab-havaya çox bağlı bir insanam və hər dəfədə daha çox insan olan və daha çox sənətdən tanıdığımız insanlar olanda hər kəs öz könlünə, ruhuna yaxın insanlarla oturub durar və burada gözəl nəğmələr ifa edən insanlar, gözəl sənətkarlar toplaşıb onların ruhu pis ola bilməz heç bir zaman. Çünki onlar o cür oxuya bilməzlər. Çünki ürəyi, qəlbi zəngin olan. Verən ev sahibəsi var. Çox sağ olun. Mən belə deyirəm. Çox təşəkkür edirəm. Onlara və bizə ruh verən ev sahibəsi var. Çox sağ olun. Bilirsiniz, mən bu sözü bugün sizi tərifləmək məqsədi də demirəm. Mən xalqım mənə dediyi və mənim yenə onlara çatdırdığım. Çünki onlar məndən xahiş eləyirlər ki, mən bunu deyim. Çox sağ olun. Və bugün bir qapını açıb bir evin qonağı olursansa, o ev sahibinin o necə deyim, əhvalından çox şey asılıdır. Ola bilər ki, o sənin qabağına dünyanın nazı neymətin töksün. Bəli. Amma onun üzündəki təbəssüm olmasa, bəli, onun üzündə balaca bir xoşa gəlməz nə isə görsən, bəli, o dünyanın nazı neyməti heç nə olur. Doğrudur. Çox ona təşəkkür görə edirəm. Də mən öz dilimdən demirəm, mən xalqın adından deyirəm, çünki mənə çatdırılır. Siz özünüz burada şahid olursunuz ki, Nanəli verilişin çəkilişi çoxdur, Nanəli, çox çətindir. Həddindən artıq. Deyirəm, yenə ekran o tərəfindən asan görünə bilər sizə. Amma bu verilişi hazırlamaq üçün Asif Kərimov gəlin alqışlayaq ürəkdən. Asif Kərimov başda olmaqla bu mahnıların məşqi gedir, Xaqan İnstrumental Ansambli ilə bərabər, yəni heç nə təsadüf, montajda hələ nə qədər hər bir nəğmənin mahnı üzərində çalışmalar gedir və bu bir komandanın işidir. Doğrudan da Nanə xanım, o qeyd edeyim ki, burada siz deyirsiniz ab-hava, mən deyərdim ki, burada gözəl bir ruh var burada. Çünki doğrudan da bu musiqi elə bir şeydir ki, o qarşındakı insanın o ruhun gözəlliyi sənə sirayət edir, musiqiyə də sirayət edir. Və bizim şükür Allaha ki, belə gözəl komandamız var, gözəl ansamblımızın üzvləri var. Hamısı ədəb ərkanla bu musiqimizə. Elə bir ki, Asif mənim onları bir-bir seçib və tərbiyəsinə görə seçib. Yəni, bunu da düzgün vurguladı. Hamısı bizim musiqimizə xidmət edir. Allah var eləsin. Bəli, başda Ayşik Seyidov olmaqla, bizim ustad, sənətkar başda olmaqla. Və doğrudan da bu qəşəngdir mahnısı ruhu şad olsun Ələkbər Tağıyevin də və söz müəllifi Hafiz Baxışın ruhu şad olsun. Birazdan Nanəlidə.
Birazdan Naneli'də. Növbəti ifa isə Respublikanın əməkdar artisti Feyruz Səxavət və Respublikanın əməkdar artisti Cavir Abdullayevdan gələcək. Buyurun, Azərbaycan oğluyam mahnısıyla Ələkbər Tağıyev musiqisi və sözləri Hafiz Baxışa aid olan gözəl bir nəğmə ilə alqışlarımızla sizi səhnəyə dəvət edirik. Sağ verdim.
Cavir Abdullayev və təbii ki, Feruz Səxavət. Feruz müəllim, dəfələrlə verilişimizdə qonaq olmuşsunuz.
Amma sizin ifanızda bir mahnı var ki, hansı ki hər dəfə verişlərimizdə olanda başqa qonaqlar oxuddururam, amma heç bir zaman Firuz müəllimizin qonağımız olanda mən sizdən o mahnı istəməmişəm. Söhbət Röyamda samansından gedir. Bu yaxınlarda Gülay Zeynalını burdan salamlayıram. Gülay oxumuşu verişimizə. Və dedi, xeyir duasını Firuz Səxavətdən almışam. Bəli, o mahnını təbii ki, ilk ifaçısı mənəm. Yəni, onu yazan mənə vermişdi, oxudum. Həm də çox gözəl mahnıdır. İndi biz də bazardığımız qədər oxumuşuq. Eşitək biraz. Sağ olun. Demək görmək, tamaşaçılar, belə bir məsələdir. Biz hər zaman verişlərimizə dəfələrlə Səxavət Məmmədov yardımcılığına verişlər hazırlamışıq. Və Allah rəhmət etsin, hər zaman Yaşar bizim sənətkarımızdır. Və Cavir Abdullayev sənəti elə başlayıb ki, məhz Səxavət Məmmədovun dəstəyi ilə ən çox Cavir Məmmədov hər zaman öz xatirələrini danışanda deyir ki, bir sola qaldırdı məni və dedi ki, uşaq neçə yaşınız vardı Cavir Məmmədovda? Allah ruhunu şad edirsin, Mana xanım. Mən həm hər yerdə deyirəm, bunu Firuz da bilir, xalqımız da bilir ki, mən həm hər yerdə deyirəm ki, böyük sənətkar olasan və o qədər də böyük ürəyin ola. Yəni, Səxavət Məmmədov xalqın ürəyində həmişə yaşayan bir sənətkardır. Şəxsən, mən uşaqlığımdan onun səsindən böyümüşəm. Yəni, mənim də qardaşım, Allah rəhmət eləsin, Vahid Abdullayev. Yəni, onlar dost olublar həyatda. Amma həqiqətən ona sevgim bambaşqa cür olub. Çünki onun uşaqlığımdan elə xatirəmdə onun insanlığı qalıb. Yəni, ifasından əlavə elə bir ifaçı olub ki, doğrudan da qeyri-adi özünə bir məxsus ifaçı olub. Həm də ki, insanlar arasında o qədər Nana xanım böyük hörmət qazanıb ki, bu günlərin bəlkə də elə insanlar var ki, elə Səxavət Məmmədovun adına bizə hörmət edirlər. Yəni, onun elədiyi böyüklüyə, onun elədiyi insanlığına görə həqiqətən, mən onunla fəxr edirəm həqiqətən. Mən bir şey söyləyim, burada bizim dəyəri sənətkar Almaz Orucuva da eləşib. Almaz xanım, xoş gəlmişsiniz. Almaz xanım da hər zaman vurğuluyor ki, mənim sənətimdə mən Səxavət Məmmədovun çox böyük dəstək olub. İnanın, indi bir fikir formalaşdır. Görün, sizi ilk dəfə səhnədə, belə bir də, neçə yaşınız vardı balaca olanda? Balacaydım, mən bir yerimiz var, Fazil Firuz müəllim də tanıyır, rəhmət Səxavətlə dostuydu. Çermetdə, deməli, Montində, Çermet deyilən bir yer var. Orada Səxavət Məmmədov toydaydı. Mən də həmən vaxtı Qarabağ bülbüllərində oxuyan vaxtlarım idi. Nəsə, Fazil Səxavətə deyib ki, bəs belə bir uşaq var. Səxavət də deyib ki, get onu gətir bura. Uşağın neçə yaşı vardı? Haradasa 11-12 yaşım var idi. Yəni, gəldim mən... Daxil oldum o məclisə. Səxavət rəhmətlik belə... Düz ortadan oturmuşdu, musiqiçilər arxadaydı belə. Məni çağırdı yanına, dedi ki, nə oxuyasın?
Mən də Sarı Bülbül oxuyurdum. O vaxt da onu kafirovka edirdim. Firuz müəllimə bir dəfə qulaq astırmışam o. Deyin, necə oxumuz, biraz oxuyundu. 11 yaşa yedə bilmərik, amma bir Cabir Abdullayevi təsvir edəkdi. 11 yaşında Səxavət Əhmədovun önündə qarşısında necə oxudu? O məni elə bir ki, buraxmırdı. Yəni, mənim xatirimdə ona görə o böyük bir şəxsiyyət, həm də böyük bir insan kimi qalıb, böyük bir xanəndə kimi. Bir dənə oxudum, dedik birini də oxu. Allaha and olsun, təzdəndən birini də o, üç dəfə məni oxudurdu, sonra da qucaqladı məni, öpdü. Sonra da Fazilə demişdi ki, bu oxuyanda uşaqlığım yadıma düşdü. Hətta o qədər. Uşaqlıqdan yəni Səxavət Məmmədovun səsi hər zaman seçilib və bilinirdi ki, bu böyük xanəndə olunacaq, hə? Elə idi. Biraz olar mağda. Məclislərdə də, əvvəl oxuyamağa başlayanda da, indi də, yəni burada əyləşən bizim xanəndələrimiz də, hamımız, yəni bunu heç vaxt danmaq olmaz. Səxavətin nəfəslərin bu gün də biz eləyirik. Yəni biz onu itirə bilmərik. O qədər böyük sənətkər, yaradıcı sənətkər olub Səxavət. Çox sağ olun Cabir müəllim. İndi o xatirələri mən istədim danışasınız ki, bilək 11 yaşlı Cabir hansı mahnını oxuyub. Vətən qaralıq, anandır, yox içində harbidir. Vətən qaralıq, anandır, yox içində harbidir. Çox sağ olun, Respublikanın Məktər Aysiləri, iki gözəl pedagog Cabir Abdullah və Feruz Səxavət. Təşəkkür edirik, çox sağ olun. Birazdan Nanəlidə. Birazdan Nanəlidə. Çıxış edir Telli Borçalı və Tural Salmanov. Dəvət edirik siz səhnəyə. Çeşmə başında, çərşənbə günündə, çeşmə başında gözüm bir ala göz xanıma düşdü. Atdım üşgən oxuyum, keçdi sinəmdən, güləndə qadası canıma düşdü. Ələsgərəm, hər dərddən halıyam, xanım, sən dərdlisən, mən yaralıyam. Dedi nişanlıyam, öz kəmalıyam. Sındı qol qanadım, yanıma düşdü. Həsrətim var, həsrətlərim betəri. Bölünürəm, bölənmirəm, nə dəhşət. Çiynəyirəm, udanmıram kədəri, bilənmirəm. Nə dəhşətdir, nə dəhşət. Ürəksizin ürəyinə, eşqinə,
mat qalmışam ürəyimin eşqinə. Gündə min yol can verirəm eşqinə, həsrətindən öləm verəm. Nə dəhşət, bəzən tuş oluram odlu baxışa, qaynayıram odum oda qarışa, bax oyar salıb məni elə qarğışa, qeyrisini sevəm verəm, nə dəhşət. Sadət idi, butalaşdı yaddaşım, göz göz oldu, göynədikcə yurtdaşım, yanağımı yandıranda göz yaşım, öz əlimlə siləm verəm, nə dəhşət, biləm verəm, nə dəhşətdir, nə dəhşət. Özümlə bacara bilsəydim inan, səni ürəyimdən yox eyliyərdim. Verdiyin əzabı yarıya bölüb, payını payımdan çox eyliyərdim. Danlıya danlıya özüm özümü, sənsizlik içində tapdım dözümü. Bağrımı yandıran eşqin közünü, sevda kamanına ox eyliyərdim. Özümlə bacara bilsəydim inan, təzədən bir buta doğardı anam. Ürək səni deyib düşünən zaman, doğruyub, qurudub, qax eyliyərdim. Səni ürəyimdən yox eyliyərdim. O qəmli könlünün müşkül halını, o qəmli könlünün müşkül halını düşünən də yazıq, bilən də yazıq. Ağlasan ağlaram mən səndən betər, dağladın sünəmi, gülən də yazıq. Ay aman, aman, ay aman, ay canan, ay. Ən əskər durarmı məta satmasa, yeyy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 
bir-birini tutmasa alan da yazıqdır, gələn də yazıq. Aman, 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 yaraman, aman, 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 acan, aman, ay. Bağa girdim üzümə, tikal baxdı dizimə, əyildim şu xatmağa, yaz sataşdı gözümə. Bağa girdim üzümə, tikal baxdı dizimə, əyildim çıxartmağa, yar sataşdı gözümə. Ay qız heyran olan, oğlan qurbanın oğlan. Ay qız heyran olan, oğlan qurbanın oğlan. Gələrsən qadan Allah, gedərsən yola sallam. Gələrsən qadan Allah, gedərsən yola sallam. Thank you.
Bəli, Borçalı və Duras Almanov. Çox sağ olun, Nanə xanım. Mən də burada nə qədər sözlər deyilib bu nanəli verilişinə. Hər birisinə qoşuluram, ancaq Azərbaycan xalqına və sizlərə can sağlığı arzulayıram. Qoyun həmişə Azərbaycanda bax belə demək, gülmək, oynamaq, şeir demək həmişə bax belə bol olsun. Bizim insanlar da həmişə görürüm ki, daimə üzündə bir təbəssüm var. Bu da sevinçdən olsun. İnşallah belə bir sizin bu verilişi Qarabağda. İnşallah. İnşallah. Zəngilanda. Kural, inşallah. Çox sağ olun, Nani xanım. Təşəkkür edirəm bu gözəl verilişə görə sizlərə. Çox sağ olun, Telli xanım. Buyurun. Telli xanımla oxumaq çox xoşdur. Həqiqətən də səhnədə o qədər enerjilidir ki, pozitivdir, maşallah. Yəni, onun yanında oxumaq da həqiqətən də çətindir. Telliyə demişəm, hər veriliş, gəl mənə enerji verirsən. Səndən enerji alıram. Enerji mənbəyidir. Yəni, alqışlıq Telli Borçalı. Göz vurğuladı, hiss elədin mi? Bəli, təbii ki. Sənətçilərə də can sağlığı arzulayıram. Sağ olun, çox sağ olun. Çıxış edir Respublikanın əməkdar artisti Almaz Orucuva və Amil Həsənoğlu. Dəvət edirik siz səhnəyə. Thank you.
gecelerin sırası. Gecelerin sırrı, Rektor Arşisi Alman Zorucuva və bizim əzimiz Amil Həsənoğlu. Amil Həsənoğlu buradadırsa və bu cür gözəl səsə sahib, hər zaman Amil bilir ki, o verilişlərimizdə olanda və təbii ki, Almaz xanım kimi sənətkarla oxumaq çətindir. Amil hər dəfə dəvət edəndə o çox təvəzzökar bir insandır. Sakit danışmır, amma Amilin səsi məhz Ulu Öndər Heydər Əliyevin tərtib etdiyi Qızıl Səslər kitabında, bax o fondda kitabda səsi ad alan Amil Həsənoğludur və Ulu Öndərin xatirəsinə həsr olunmuş məhz Müslüm Maqamayev, dahi Müslüm Maqamayevin Azərbaycan mahnısından. Mən bilirəm ki, hər sənətçidən də o mahnını rica etmək olmur. Çünki ölkə xaricindən məhz Nanəli verilişinin belə bir ənənəsi var ki, həddindən artıq çox tamaşaçılar izləyirlər. Və biz salamlayırıq sizi. Qürbətə yaşayan azərbaycanlılar, bu alqışlar sizindir. Mümkündürsə. Valla, təşəkkür etmək istəyirəm. Gözəl sözlərinizə görə minnətdarlığımı bildirmək istəyirəm. Gözəl sənətkarımız Nasibəli xanım bu veriliş haqqında çox gözəl bir sözlər işlətdi. Mən onu təkrarlamaq istəmirəm, amma qeyd edim ki, bəlkə də hamımız bilirsiniz ki, mən efirlərə çox az-az çıxıram, amma Nanə xanımın adı gələndə, Nanəli proqramı şəxsən olanda mən imtina etmirəm. Təbii ki, bu gözəl sənətkarlarla birlikdə olmağımdan məmnunluq hiss edirəm. Çox sağ olun, Amir. Və qeyd etdiniz ki, bayaq Müslüm Ağamayevin Azərbaycan mahnısı düzdür. Hər ifaçı istəyir ki, onu, o mahnını ifa eləsin, amma mən ona bir əsər kimi yanaşıram. Anasısan Azərbaycan, ömrümün mən asısan, qardaşlıq dünyasısan, anamın anasısan Azərbaycan. Bravo!
istəyirəm ki, ümumiyyətlə, ekran qarşı biz izləyəm, bütün tamaşaçılar sizin qalası bayaq istəyir. Var olasınız, Amirə Sənoğlu və Almaz xanım, sizin ürək sözlərinizi eşidək. Nalə xanım, bu gözəl musiqidən sonra, bu möhtəşəm musiqidən sonra nə deyə bilərəm? Yaşasın Azərbaycanımız, yaşasın musiqimiz və var olsun nanəlimiz ki, həqiqətən, bax belə gözəl musiqiləri yaşadırıq və ürəklə, zövqlə, böyük bir zövqlə. Mən həmişə demişəm, yenə də deyirəm ki, nanəlidə heç zaman zövqsüz musiqi və dəyərsiz sənətkar, dəyərsiz sənətli yer almayıb. Ona görə də bu verilişin qapısını siz açırsınız və biz də böyük bir ürəklə... Mən sizə mahnı istəyim. Bax, sakit oturmuşdum da burada. Dayanmışdım. Valla bu mahnıdan, bu Azərbaycandan sonra heç nə oxumayaq. Amma mən bir şey istəyəcəm sizdən. Mümkündürsə, Amir də mikrofonu verir. Təbii ki, mən çox istəyərdim ki, Şövkət Ələkbərova tələbəsi kimi, dahi Şövkət Ələkbərova ruhu şad olsun. Bizim uzun zamandır nanəli verilişində bu mahnı ifa olunmur. Qəbahətin böyükdür, manısı. Gəlsin mahnası Orucuvadan. Birazdan Nanəlidə. Dünya sənin, dünya mənim, dünya həşkimin. Dünya sənin, dünya mənim, dünya həşkimin. Birazdan Nanəlidə. Xalq artisti Niyaməti Musayev repertuarından ən sevdiyimiz nəğmələrdən biri Dünya sənin, dünya mənim mahnısı indi ifa olunacaq. Dəvət edirəm səhnəyə bizim əzizimiz Eldəniz Məmmədova və Kamilə Nəbiyevanı. Buyursunlar. Thank you.
Dünya senin, dünya benim, dünya aşkımın. Dünya senin, dünya benim, dünya aşkımın. Bu yetkenler pazarla haberde dünya. Bu ömürdün nakışına ebedi dünya. Thank you.
başa dünya, çaptırır atını bir başa dünya. Ellere bakram bak çarpa. Çox sağ olun Nanə xanım. Doğrudan da bugünkü verilişimiz də çox möhtəşəm alındı həməşəki kimi. Sizə təşəkkür edirik ki, bu doğrudan da bu xalqımızın, bu böyük sənətkarlarımızın ifa etdikləri musiqiləri, əsl Azərbaycan musiqilərini burada təqdim edirsiniz. Sizlərə, ATV kanalımıza dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun. Xaqan İnstrumental Ansamblı, Asif müəllim başda olmaqla hamınıza dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun. Sağ olun. Təşəkkürlər. Dünya Sənin, Dünya Mənim hamısını ilk dəfədir ki, paylaşdım, yəni paylaşmamışdım. Amma çox sevdiyim əsərlərdən biridir. Niyamətli müəllimin sevdiyim əsərlərindən biri. Və Eldəniz də söylədi, bayaq sənətkarlarımız da söylədi. Günü gündən gözəlləşən bu nanəli proqramımız hər zaman belə gözəl olsun inşallah. Çox sağ olun, əzim. Çox təşəkkür edirəm. Sizi günü gündən çox sevdirsiniz. Evet, tamaşaçılar, biz sizinlə sağlaşırıq və hər dəfə də nanəli verişin bir ənənəsi var axı. Sonda sevdiyim nəğmələrdən birini sizin üçün hədiyə olaraq təqdim edəcək. Sağ olun, bizim növbəti həftə görüşürüz. Sağ olun.